Birləşmiş Ştatlar silah şirkətlərindən rekord məbləğdə gəlir əldə edib. Satışı sürətləndirən amillərdən ən əsası Rusiya-Ukrayna müharibəsidir. Statistika isə göstərir ki, dünyada gedən müharibələr fonunda bir çox silah istehsalı şirkətinin gəlirləri daha da artacaq. Rusiyanın Ukraynaya hərbi müdaxiləsi nəticəsində Amerika Birləşmiş Ştatlarının silah satışı xeyli artıb. Statistikaya görə bu ölkənin silah satışı 2023-cü ildə 16% artaraq 238 milyard dollara çatıb. Joe Biden administrasiyası iddia edir ki, Birləşmiş Ştatlar Ukraynaya eləcə də digər ölkələrə silah satmaqla daxili iqtisadiyyatını xeyli gücləndirib. Hazırda Amerika Birləşmiş Ştatlarının silah istehsal edən şirkətlərinin böyük şans qazandığını görürük. Onların idarə edici qüvvələri məqsədli şəkildə bildirirlər ki, əgər Rusiyanı ram edə bilmiriksə, onların Ukraynada irəliləməsinin qarşısını almaq üçün əlimizdən gələni etməliyik. Bu isə Birləşmiş Ştatların silah istehsalçıları üçün 100 milyardlarla dollara başa gələcək inanılmaz fürsətdir. Ekspertin sözlərinə görə, Birləşmiş Ştatlarda fəaliyyət göstərən özəl şirkətlərin pula olan sevgiləri müharibəni daha da alovlandırır. Məhz bu səbəbdən dünyanın bir çox yerində Amerika Birləşmiş Ştatlarının da dəstəklədiyi müharibələr var. Bunların hamısı Amerika Birləşmiş Ştatlarının hərbi sənayesinin, Pentagon və bütün bu məqsədlə yaradılan iş yerləri üçün biznes fürsətidir. Bu, Amerika Birləşmiş Ştatlarının xarici siyasətində davam edən problemdir. Onlar Amerika imperiyasının gücünü artırmaq istəyirlər. Bəli, həqiqəti deyək. Bəlkə siz də deyə bilərsiniz ki, biz demokratik ölkəyik. Ancaq bu belə deyil. İmperiya siyasəti yürüdən ölkələrin daha çox gücə, nəzarətə, ərazilərə sahib olmaq arzuları olur. Özəl şirkətlərin isə daha çox pul qazanmaq kimi məqsədi var. Pul qazanmaq üçün isə daha çox müharibəyə, münaqişəyə ehtiyac var. Statistika isə onu deyir ki, artan qlobal qeyri-sabitlik fonunda bir çox silah istehsalı şirkətlərinin gəlirləri daha da artacaq. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları şirkətləri tərəfindən 2022-ci ildə silah satışı 153,6 milyard dollardan 2023-cü ildə 157,5 milyard dollara, Birləşmiş Ştatlar hökuməti tərəfindən təşkil edilən satışlar isə 51,9 milyard dollardan 80,9 milyard dollara yüksəlib.